Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV aktualı izləyirsiniz. Böyük məmnuniyyətlə bugünkü efirimizin qonağını sizə təqdim etmək istərdim. Qonağımız Milli Məclisin deputatı Müşfiq müəllim Cəfərovdur. Müşfiq müəllim, xoş gördük sizi, hər vaxtınız xeyir olsun. Dünya televiziyasına xoş gəldiniz. DTV aktualın qonağısınız və DTV aktual proqramında da hər zaman aktual məsələlər müzakirə olunur. İcazənizlə söhbətimizə başlayaq. Müşfiq müəllim, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənabları Milli Məclisin ilk iclasında tarixi bir çıxış etdi və bir çox mesajlar verdi, eyni zamanda bir çox məsələlərə toxundu. Azərbaycanın apardığı xarici siyasət, istərdim öncə bu barədə danışaq. Aparılan xarici siyasətin prioritetləri nədən ibarətdir? Bəli, çox düzgün vurguladınız. Əslində, çox tarixi bir çıxış idi cənab prezident, xüsusilə də bizim beynəlxalq əlaqələrimizə, hazırda bizim milli təhlükəsizliyimiz məsələmizə, yəni hansı ki, hazırda gedən ordu quruculuğu, müdafiə sənayesinin inkişafı, yəni bu istiqamətlərdə öz çıxışını qurdu və lazımı mesajları çatdırdı. Hesab edirəm ki, bu günləri bizim beynəlxalq arenada tutduğumuz mövqi, yəni o müəyyən ölkələr var ki, təbii ki, biz onlarla dostluq edirik, dostluq əlaqələrimizi gücləndiririk. Xüsusilə də Türk dövlətləri, hansı ki, hətta Qarabağın da dirçəlməsində xüsusilə cənab prezident vurğuladı ki, bizim deyək ki, Qazaxıstandır, hazırda Özbəkistandır, Qırğızistandır, yəni bu ölkələr bizim demək Qarabağın dirçəlməsində də belə iştirak edirlər. Ancaq təbii ki, biz bütün əsas işimizi, gücümüzü demək olar ki, bugün öz gücümüzə də belə desək o əraziləri bərpa edirik. İstənilən halda, yəni önə çəkilən məsələlərdən biri də bizim milli təhlükəsizliyimiz oldu. Bizim müdafiə sənayesinin inkişafı oldu. Bu da çox önəmli bir məsələdir. Çünki düzdür, biz öz suverenliyimizi bərpa etdik. Artıq işğal altında olan torpaqlarımızı azad etdik. Ancaq yenə də bizim bölgə elə bir bölgədir ki, region elə bir regiondur ki, biz hər zaman güclü olmalıyıq. Hər zaman bu müdafiə sənayesini xüsusilə hərbini inkişaf etdirməliyik. Çünki önəmli olan məsələ məhz bizim demək müdafiəmizdir, təhlükəsizliyimizdir, ən önəmli məsələdir. Xarici siyasətə gəldikdə isə təbii ki, biz dostlarla dostluq edirik, artıq bizi istəməyənlərlə təbii ki, biz də həmən mövqeyi nümayiş etdiririk. Yəni, bizim ümumiyyətlə son dönəmdə, son elə bir müharibədən sonraki dövrə baxsaq, biz bir çox tədbirlərə də ev sahibliyi etmişik, hətta qoşulmama hərəkatına bilirsiniz ki, rəhbərlik, sədirlik etmişik, o cümlədən parlament, qoşulmama hərəkatının parlament hərəkatını, qolunu yaratmışıq. Yəni, orada da yüzlərlə ölkə məhz o qoşulmama hərəkatında yaxından iştirak edib. Yəni, bu əlaqələr təbii ki, bizim üçün çox böyük əhəmiyyət kəsb edir. Biz bu əlaqələri inkişaf etdirməliyik, istər parlament səviyyəsində, istər dövlətlər arası, deyək ki, müxtəlif sahələrdə. Yəni, mütləq şəkildə bu təbii ki, həm də iqtisadiyyatımız üçün çox önəmlidir, çox vacibdir, yəni bu əlaqələr. O iqtisadiyyatla bərabər təbii ki, ən önəmli məsələdə olan bizim beynəlxalq müstəvidə tutduğumuz o mövqeyi möhkəmləndirmək məqsədi ilə çox böyük əhəmiyyəti var. Təşəkkür edirəm. Növbəti sualı vermək istərdim. İdeoloji təhlükəsizlik, bax bu mövzuda istərdim sizinlə söhbət edim. Açıq müşahidə olunur ki, Ermənistan və onun havadarları son vaxtlarda xüsusilə də Azərbaycan əleyhinə, belə deyəli, ideoloji təxribata keçiblər və bu təxribatı daha da gücləndiriblər. Xüsusilə qeyd etmək istərdim ki, zəfərlə bitən 44 günlük müharibəmiz, eyni zamanda antiterror tədbirləri, bütün bu uğurların fonunda yenə də bizi sevməyənlər Azərbaycana qarşı təxribata əl atırlar. Belə ki, onlar
söhbət Amerikadan gedir, Amerika Kongresindən gedir. Onlar belə bir açıqlama veriblər ki, Qarabağdan çıxan ermənilərə kompensasiya verilməlidir. Bu nə dərəcədə düzgündür? Azərbaycanın pulları niyə sayırlar? Təbii ki, bu günləri birincisi onlar bilməlidirlər ki, ermənilərə o Xankəndindən deyək ki, o ərazilərdən çıxan ermənilər ki, vardı, o əraziləri tərk etdilər. Onları heç kəs məcbur oradan çıxartmadı. Bəli, yəni, bəli. Biz onlara hətta erməni dilində radio vasitəsilə, televiziya vasitəsilə, internet vasitəsilə, bütün resurslardan istifadə edərək mesajlar verdik ki, əgər qalmaq istəyən ermənilər varsa, yəni yaşamaq niyyətləri varsa öz evlərində, yəni öz torpaqla, deyək ki, bu torpaqlardan getmək istəmirlərsə, yəni burada qalmaq istəyirlərsə, indi uzun illərdir yaşayırlar o ərazilərdə, yəni heç kəs onları məcburən oradan çıxartmır. Onlar vətəndaşlıqlarını Azərbaycan qanunvericiliyinə uyğun olaraq, yəni Azərbaycanın konstitusiyasını qəbul edərək, vətəndaşlıq ala bilərlər və öz həyatlarını, necə deyərlər, davam etdirə bilərlər o torpaqlarda. Və hətta onun o çağırışa belə deyək də müsbət mənada cavab verənlər də oldu. Hazırda da bilirsiniz ki, Xankəndidə bir xeyli sayda ailə yaşayır. Demək orada müxtəlif yaş qruplarını təmsil edən insanlardır. Yəni onlar qəbul etdilər konstitusiyanı və vətəndaşlığı qəbul edərək. Hazırda da onların təhlükəsizliyi tam şəkildə qorunur. Yəni, oradan heç kəsi məcbur çıxartmayıblar ki, bu günləri biz kompensasiya deyək. Yəni, onlar öz istəkləri ilə, belə desək də, o əraziləri tərk ediblər. Çünki Azərbaycan dövləti onlara dönə-dönə, dəfələrlə müraciət etdi ki, qalmaq istəyən insanlar qala bilərlər, yəni bu şəkildə. Və təbii ki, burada hansısa kompensasiyadan söhbət gedə bilməz. Kompensasiyaya qalası olsa, hesab edirəm ki, kompensasiyanı ermənilər bizim o məcburi köçkünlərə, 1 milyondan yuxarı olan ödəməlidirlər. Çünki həqiqətən də o zaman, o işğal edilən zaman bizim torpaqlar, bizim o insanlar, belə deyək də, ayağı yalın şəkildə oranın o torpaqları, öz evlərini, dədə-baba evlərini tərk ediblər. Xeyli sayda insan bilirsiniz ki, o vaxt həyatını itirdi. Hansı ki, bu antiterror əməliyyatına əgər nəzər yetirsək, burada ümumiyyətlə, yəni itki demək olar ki, mülkü əhaliyə ümumiyyətlə heç belə deyilmədi. Çünki yəni orada hansısa bir zorakılıqdan söhbət gedə bilməz. Yəni tam başqa-başqa bir mənzərələr idi. Ancaq bizim məcburi köçkünlərə baxsaq, 700 min insan öz dədə-baba torpaqlarını, 20% torpaqları tərk etdilər və belə desək də, o düşərgə şəklində məskunlaşmış çadırlarda qaldılar. Qış, yay, yaz, payız, yəni bu mövsümləri o çadırlarda keçirdilər. Yəni əsas elə kompensasiya bu insanlara düşməlidir. Əgər söhbət kompensasiyadan gedirsə, söhbət o ABŞ-ın kongresinin qaldırdığı məsələdən gedirsə. Təbii ki, bugün reallıq odur ki, bu fikir irəlisinə cənab shift olur. Erməni pərəst təbii ki, bilirsiniz ki, indi bugün biz də hamımız bilirik ki, Amerikada, Fransada, Avropanın digər ölkələrində inkişaf etmiş ölkələrində, ya inkişafda olan ölkələrdə. Yəni, bütün bu cür erməni pərəst deputatlar var, o fikirləri söylüyürlər. Ancaq təbii ki, biz də onları cavabsız qoymuruq və qoymamalıyıq. Biz də öz işimizi görməliyik. Çünki biz hər zaman beynəlxalq hüquqa inanmışıq. Beynəlxalq hüquqa, belə desək də, istinad eləmişik. Ancaq görünən odur ki, bu günləri artıq o beynəlxalq hüquqa da, belə deyək də, artıq bu son dönəmdə olan o proseslər onu göstərdi ki, biraz inamımız azaldı. Bu baxımdan təbii ki, biz də öz işimizi yenə də davam etdirməliyik, öz haqq səsimizi çatdırmalıyıq lazımı tribunalardan, dostlarımızın sayını artırmalıyıq xüsusilə də, yəni lobbimizi, xüsusilə diaspor işimizi gücləndirməliyik Azərbaycan diasporasının işini. Çünki nə qədər çox dostlarımız olarsa, nə qədər bizi dəstəkləyən o lazımı pozisiyalarda olan insanlar olarsa, təbii ki, biz də öz sözümüzü, öz haqq sözümüzü dünyaya çatdırarıq, dünya ictimaiyyətinə çatdırarıq. O baxımdan ermənilər zaman-zaman onlar lobby, onların belə deyək də, o Avropadakı, Amerikadakı lobbisi öz işini aparıbdır. Və bugün də görürsünüz ki, çoxlu sayda onlara belə deyək də, dəstək olan insanlar var.
Ancaq bugün haqq, ədalət bizim yanımızdadır. Çünki bugün biz o torpaqlara baxırıq, elə istər diplomatlar da gedir tez-tez səfərlər edir o ərazilərə. Hansı bir vəziyyətə salıblar onlar o əraziləri? Yəni, təbii ki, öz torpağı olan, öz evi olan orada insanlar o vəziyyəti yaratmazlar o torpaqlarda. Yəni, burada artıq açıq bir mənzərə görsənir ki, demək, bu torpaq sahibinindir. Bəli, yəni, siz də gözləyibsiniz ki, zamanı gələcəkdir, sahibi öz torpağına sahib çıxacaq. O səbəbdən də təbii ki, siz bu yerləri veran qoymuşsunuz. Yəni, bu daşı daş üstünə qoymaq əvəzində daşları söküb aparıbsınız. Yəni, onu biz çatdırmalıyıq, deməliyik, dünya ictimaiyyətdə bilməlidir. Gələn qonaqlar, bax, COP29-da, çoxlu sayda, bilirsiniz ki, ölkə rəhbəri, ölkə başçısı gələcək, çoxlu sayda qonaqlar gələcək Bakıya. Onların səfərini təşkil etməliyik o ərazilərə. Görsünlər ki, biz nələr düzəldirik, nələr yaradırıq və mövcud vəziyyət də görsünlər. Çünki hazırki dövrdə mövcud vəziyyəti göstərmək mümkündür. Aydındır. Tamamilə doğru söylüyorsunuz. Azərbaycan ancaq və ancaq irəli addımlayır. ABŞ Konqresində Azərbaycana qarşı təxribat yönlü çıxışlar dəfələrlə olub və cənab Şiftin söylədiyi bu fikir ki, var ki, Qarabağ ermənilərinə kompensasiya verilməlidir. Çox maraqlıdır bu. 30 il ərzində azərbaycanlıların Azərbaycandan öz doğma evlərindən didərgin qaçqın düşməsi ilə bağlı niyə onlar belə təklifləri irəli sürmədilər? Bax, bu cür suallar yaranır. Niyə bu suallara onlar cavab vermirlər? Müşfiq müəllim, dünənki gün erməni mətbuatında bir müsahibə var idi və o müsahibəni izlədim. Mən üzr istəyirəm, amma adını unutdum, o politoloqun, erməni politoloqunun. Ona sual verildi ki, Türkiyədə ermənilər yaşayır mı? Söylədi ki, bəli, yaşayır və sayını söylüyür. 100 mindən yuxarı belə bir fikir söylədi. Azərbaycanda ermənilər yaşayır mı? Onu da söylədi, dedi, 30 mindən yuxarıdır. Bu, erməni politoloqu söylüyür. Və eyni ilə ona sual verilir ki, bəs Ermənistanda necə? Azərbaycanlı var mı? Susur və sonra söylüyür ki, xeyri yoxdur. Demək, ermənilər Azərbaycanda, yəni biz, fərqi yoxdur hansı millətdir, biz bütün millətlərə ancaq və ancaq dost əlimiz uzada bilərik. Tolerant bir ölkəyik. Biz bütün millətlərlə normal yaşaya bilərik. Bu, onu göstərir ki, biz sülh sevən bir xalqıq, bir milləti. Niyə erməni Azərbaycanda var, amma azərbaycanlı Ermənistanda yoxdur? Mən inanıram ki, o da olacaq. İnşallah. Təbii ki, biz bu günləri, biliriz ki, Qərb Azərbaycan izması da bəli, öz fəaliyyətini davam etdirir. Hətta onun televiziyası da var, elə bir neçə gün öncə mən o televiziyanın qonağı idim. Elə orada da səsləndirdim ki, mən hamımız inanırıq ki, bu baş verəcək. Bir gün, yəni məhz Qərb Azərbaycandan gələn bizim soydaşlarımız öz torpaqlarına, dədə-baba torpaqlarına qayıdacaqlar. Təbii ki, bu səfər biz müharibə yolunda istəmirik bu baş versin. Niyyətimiz də yoxdur ona. Yəni, ümumiyyətlə, biz siz düzgün vurulardır ki, biz sülh sevər millətik. Heç bir 30 il müddətində biz o ATƏT-in Minsk qrupuna inanırdıq. Deyirdik, bəlkə bunlar nəsə edə və biz bunu sülhlə başa vuraq. Yəni, biz müharibə etməyik. Ancaq təbii ki, zaman-zaman artıq gördük ki, heç də bu təşkilatlar o missiya məqsədi güdmürlər. Başqa bir missiyanı həyata keçirirlər, sadəcə olaraq elə bir ezam olunurlar, turistik bir səfərlər edirlər və qayıdırlar öz ölkələrinə. O baxımdan da bu müharibə baş verdi. Təbii ki, bizim əsgərlərimizin sayəsində Ali Baş Komandanın rəhbərliyi altında bu torpaqlar işğaldan azad edildi. Ancaq bugün bizim o torpaqlara, dədə-baba torpaqlarımıza qayıdışımız, təbii ki, cənab prezidentin dili ilə desək, bu öz avtomobillərimizlə olmalıdır. Buna da təbii ki, biz o ilk növbədə sülhdən keçir bu məsələ. Çünki ölkələr arasında birinci növbədə sülh müqaviləsi imzalanmalıdır. Və ölkələr öz, təbii ki, konstitusiyasında dəyişiklik etməlidir referendum yolu ilə. Yəni, söhbət Ermənistandan gedir. Yəni, bu da mütləqdir. Hətta bu, sülh müqaviləsindən daha öncə baş verməlidir. Və təbii ki, bu proses olmalıdır. Məhz düzdür, bizim multietnik bir ölkəyik. Bizdə bir çox xalqlar yaşayır. Bizim, ümumiyyətlə, və o xalqlar özlərini Azərbaycanlı hesab edirlər. Azərbaycan vətəndaşıdırlar.
Eyni zamanda qeyd edilən 30 min bəlkə də çoxdur. Bəlkə də çoxdur, bəli. Çünki mən Avropa Şurasında bir statistika görmüşdüm, bir 15 il bundan öncə gedəndə. Orada 2% göstərilirdi ki, Azərbaycan əhalisinin 2% ermənilərdir. Yəni 2% də ciddi bir rəqəmdir. 10 milyon əhali isə 200 min deməkdir. Yəni çox ciddi rəqəmdir. Düzdür, onların adı yoxdur. Adlarını çoxsu dəyişib, soyadlarını dəyişib. Yəni ancaq biz bilirik ki, məsəl üçün mən elə özüm Gəncədə düzdür, Gəncə millət vəkiləm, ancaq Göygöl ərazisində yaşayıram. Göygöl rayonunun özündə çoxlu sayda erməni var. Yəni onu yəni hər kəs bilir. Sovetlər dövründə o üstünlük verilib hətta o ermənilərə ki, daha çox orada ermənilər yaşasın. Çünki bilirsiniz ki, orada almanlar yaşayıb zamanında və 2-ci dünya müharibəsindən öncə almanlar Qazaxıstana köçürüləndə, demək Sibirə köçürüləndə ora daha çox erməni ailələri gəlibdi. Yəni 1000 ailə gəlibsə, onun 550-si erməni olubdu. O baxımdan yəni bu say var və bu bizim təbii ki tolerant olduğumuzu bir daha sübut edir. Ancaq biz tək özümüz deməməliyik ki biz bunu göstərməliyik. Biz bunu filmlər vasitəsilə, sənətli filmlər çəkməliyik, ingilis dilində o etnik insanları danışdırıb dünyaya yaymalıyıq. Qoy hər kəs bilsin ki biz kimik, onlar kimdirlər. Yəni onlarda düz çox düzgün vurulacaq ki bir nəfər də olsun türk yoxdur. Nəinki Azərbaycanlı, heç mən deyirəm türk yoxdur. Özləri söylüyür. Özləri də bəli sübut edir bunu. Yəni sonuncu bizim 300 min soydaşımız var idi ki, o ərazilərdə 87-88-ci ildə onlar demək köçürüldü Azərbaycana. Yəni ondan sonra artıq orada o ərazilərdə demək olar ki, bizim soydaşlarımızdan heç kəs qalmadı. Ancaq təbii ki, biz artıq o 30 il bundan əvvəlki ölkə deyilik. Bizim güclü Ali Baş Komandanımız var, bizim güclü bir siyasətimiz var, artıq mövqeyimiz var. Bəli, bəli. Beynəlxalq əlaqələrimiz var. Artıq biz dünyaya çıxırıq və dünyaya açıq şəkildə müəyyən mesajlar veririk. Yəni, o baxımdan da hesab edirəm ki, müəyyən məqamda bu qayıdış proqramı, necə ki, bugün Qarabağa qayıdış proqramı var. Məhz o qayıdış proqramda inşallah ki, yaxın vaxtlarda olar və bizim soydaşlarımız həmən torpaqlara, öz dədə-baba torpaqlarına, Qərbi Azərbaycana qayıdış edərlər. Müşfiq müəllim, Qərbi Azərbaycan mövzusu ilə bağlı Dünya Televiziyası dəfələrlə bu mövzuya toxunub, Qərbi Azərbaycana olan ziyalılarımızı dəvət etmişik və onların fikirlərini işitmişik. Hamı Qərbi Azərbaycana dönmək istəyir və biz həmin günü də görəcəyik. Necə ki, Qarabağa qayıtdıq, Qərbi Azərbaycana da qayıdacaq. İstərdim, indi Ermənistanda baş verən proseslərdən danışaq. Nə baş verir? Yenə də müxalifət iqtidarla üz-üzə qalır, yenə də mitinglər keçirilir, yenə də keşiş gündəmə gəlir, yenə də müxtəlif yanaşmalar olur. Makronun fikirləri Ermənistanda təkrarlanır, Paşinyanı dəstəkləyənlər olur, Paşinyanın əleyhinə çıxan erməni xalqı var ki, hansı ki onlar müharibə istəmirlər, tezliklə sülh müqaviləsinin imzalanmasını istəyirlər. Hətta Ermənistandan dəfələrlə biz görmüşük ki, ermənilər Azərbaycan vətəndaşlığını qəbul edirlər və qəbul etmək üçün müraciət edirlər Azərbaycan dövlətinə ki, biz Azərbaycanda yaşamaq istəyirik. Nə baş verir? Bəli, çox belə dəyişkən bir siyasət həyata keçirilir. Yəni, biz müşahidələrimiz də onu göstərir ki, burada fikir ayrılığı var, burada ciddi bir təzyiq və təsir var. Xaricdən. Paşinyan hakimiyyəti ara bir yəni bu imzalanmaya meylini artırır. Bəli, ara bəli. Bir bu prosesdən yayınmaq istəyir. Yəni görünən odur ki, belə biraz xaotikdir hər şey. Yəni ancaq hesab edirəm ki, bu gün istənilən halda biz artıq 4 ildir ki, elə müharibə bitdiyi vaxtdan biz sülh haqqında öz təkliflərimizi göndərmişik, sülh müqaviləsində olan o müddəaları göndərmişik. Ancaq təbii ki, geri cavab olsa da ancaq tam hələ oturuşmuş bir cavab yoxdur. Bunun üçün də təbii biz də tələbimizi qoymuşuq ki, referenduma getməlidir Ermənistan. Çünki mütləq şəkildə konstitusiyon dəyişikliyi baş verməlidir. Mütləq şəkildə, bəli. Yəni, konstitusiyon dəyişikliyi olmasa, yəni hansısa sülhdən, sülh müqaviləsindən söhbət etmək çətindir.
O baxımdan hesab edirəm ki... Çünki həmin məhz konstitusiyada Azərbaycana qarşı... Bəli, bəli, orada müddəalar var ki, Qarabağla bağlı, orada Dağlıq Qarabağ məsələləri filan vurulanıb. Yəni, artıq onlar yoxdur. Yəni, onlar artıq tarixə qoşdu. Yəni, o baxımdan hesab edirəm ki, mütləq şəkildə bu baş verməlidir və bu qədər keşişin, deyək ki, o tərəfdaşları, bu tərəfdən deyək Paşinyanın tərəfdaşları, bunların qarşısını almaq üçün bu məsələyə belə desək də nöqtə qoymaq üçün hesab edirəm ki, Paşinyan hakimiyyəti bir mənalı olaraq referenduma getməlidir və xalqı da çağırmalıdır ki, xalq öz qərarını versin, referendumda iştirak etsin, o dəyişikliklərə imza atsınlar və bir mənalı olaraq artıq müqaviləyə doğru addım atılsın. Çünki bu baş vermədikdə orada çox hələ hadisələr baş verəcək, çox təsirlər olacaq. İndi bir sözü deyək ki, Paşinyan deyirsə, sabahları deyək ki, Fransada başqa bir söz deyilir, Amerikada digər bir söz deyilir. O, artıq ölkənin siyasətinə qarşılar, ölkənin siyasətinin görünən tərəfi odur ki, siyasət Paşinyan tərəfdən heç də formalaşmır, təsirlər var, ciddi təsirlər, təziklər var ki, yəni bu da artıq bu prosesə mani olur. Yəni bu proses də məhz bu səbəblərdən ləngir. Ancaq bunun kapitulyasiya uğramış bir dövlətdir, bilməlidir ki, artıq bitib hər şey. Yəni bugün deyək ki, haradansa silah almaqla, kimdənsə pay almaqla, kimdənsə borc almaqla, yəni öz müdafiəni gücləndirmək niyyətini qarşısına qoysa da, bilməlidir ki, artıq Azərbaycanla bu və ya digər formada bacara bilməz. Yəni, həm də ki, əgər müharibəyə belə gedərsə, getmək istəyərsə, onu vadar edərlərsə, bir mənalı olaraq bu müharibədə ölkələr arası bir müharibə olar və uduzan tərəfdə bəllidir ki, kim olacaq. Necə ki, 44 gündə uduzub, eləcə də gələcək müharibə edərsə, etdiyi halda uduzar. Yəni, böyük bir itkilərə səbəb olar bu ölkə üçün. Ona görə, təbii ki, qərarı rəhbər özü verməlidir. İndi rəhbər özüdürsə bu günləri, yəni əgər həqiqətən də rəhbərliyə edirsə ölkəyə, yəni o referendum qərarını, o müqavilə ya imza qərarını artıq özü verməlidir. Yəni, hansısa təsirlər altında bu baş verməməlidir. Müşfiq müəllim, artıq bizə ayrılan efir vaxtı da sona çatır. Sonda istərdim, qısa da olsa bu mövzuya da toxunaq ki, Azərbaycanın əməkdaşlıq coğrafiyası genişlənir. Azərbaycan bugün etibarlı tərəfdaşdır. Azərbaycan bugün etibarlı ölkədir. Öz imzasının, öz sözünün sahibidir. Azərbaycan bugün inkişaf edir. Azərbaycan bugün dünyada öz sözünü deyir. Bəli, mən bayaq da elə vurguladım, çünki bu günləri Azərbaycan COP29 kimi bir böyük, dünyada ən möhtəbər tədbirə ev sahibi edəcəkdir. Bəli, kifayət qədər böyük sayda, böyük ölkələrin, o cümlədə inkişaf etmiş, inkişafda olan ölkələrin liderləri Azərbaycana gələcəkdir. Yəni, bu artıq Azərbaycanın böyük bir nüfuzu deməkdir, yəni regionda olan nüfuzu deməkdir. Hesab edirəm ki, bizim üçün daha böyük imkanlar yaranır, daha böyük qapılar mən əminəm ki, açılır. Çünki biz artıq 44 gün ərzində, eyni zamanda bu antiterror əməliyyatında öz sözümüzü dedik, bizim kim olduğumuzu göstərdik və bugünkü iqtisadi inkişaf da, bugünkü atılan addımlar da, bu günləri qeyri-neft sektorunun inkişafı da onu göstərir ki, o cümlədən investisiyaların cəlbi də Azərbaycana onu göstərir ki, Azərbaycan beynəlxalq arenada öz sözünü deyir və gələcəkdə də deyəcək. Təşəkkür edirəm. Çox sağ olun və televiziya tamaşaçıların nəzərinə çatdırmaq istərdim ki, bugünkü efirimizin qonağı, DTV Aktualın qonağı Milli Məclisin deputatı Müşfiq müəllim Cəfərov idi. Müşfiq müəllimlə biz aktual məsələlər ətrafında söhbət etdik. Sonda sizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, vaxt ayırdınız və bugünkü proqramımıza iştirak etdiniz. Bizə ayrılan efir vaxtı sona çatdı. Dünya televiziyasına baxırsınız. Efirdə DTV Aktual idi. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.